Salam değerli dostlar, her birinizi hoş gördük. Bugün size 28 iyul 2023 yılın astroloji prognozlarını söyleyeceğim. 28 iyul bugün cümə günüdür, mübarək cümə günüdür. Her birinizin cümə namazınız, cüməniz mübarək olsun. Dualarınız Allah katında tez eşidilsin. Bugün həm də Aşura günüdür, Kərbəla şəhidlərinin qətlə yetirildiyi gündür. Kərbəlada baş verənlər olmasaydı, İmam Hüseyin əleyhissalamın hərəkatı, qiyamı olmasaydı, bugün bəlkə də məscidlərdə azan səsi eşidilməzdi. Və bugün axşam saatlarında kanalımızda bu barədə xüsusi bir videomuz var, ona baxa bilərsiniz, yəni ayın 28-də. Xüsusi hazırlamışıq sizin üçün ilahiyyatçı filosof Hacı İlqar İbrahimoğlunun bir məqaləsindən xüsusi bir video hazırlamışıq. Yəqin ki, baxarsınız, əslində burada o dini tərəfi, ilahi tərəfi, o fərdin faciəsi tərəfi yox, bütövlükdə bu hərəkatın dünya tarixindəki rolundan danışmışıq. Onun tarixi dərsləri, bizə verdiyi örnəklərdən, İslama verdiyi örnəklərdən danışmışıq. İmkan olsa baxın, yalnız bürclə kifayətlənmək olmur. Bu həyatı təkcə bürc idarə eləmir, gərək insanın əqidəsi, zihniyyəti, dünya görüşü, təfəkkürü də hər tərəfli ola, hər şeydən biraz məlumatlı ola heç olmasa. Ona görə görün, bu 1450 ildir, 1400 demək olar ki, 1400 ildən çoxdur ki, bu olay baş verib insanlar niyə unutmur, niyə hələ də ondan dərs almağa çalışırlar, niyə dünyanın liderləri, öz ölkəsini zalımın zülmündən qurtaran liderlər hamısı İmam Hüseyin hərəkatını özlərinə örnək götürür. Niyə? Bizdə o adamlar mübahisə edir ki, ümumiyyətlə o barədə heç nə bilmir, bir dənə kitab, bir dənə məqalə oxumuyub. Burada, belə deyək ki, müftə hazırlamışıq, baxırsınız. Sadəcə bir 10 dəqiqə, 12 dəqiqə vaxtınız gedəcək. Baxmağınızı məsləhət görərdim. Heç olmasa bir yerdə bir söhbət düşəndə deyim, mən də bilirəm. Belə və keçək günün paradoksal olsa da proqnozlarına görə bu bugünkü gündə ümumi mənzərə necədir? Qoç bürcü. İyulun sonuna doğru bürcünüz üçün daha çox maddi cəhətdən uğurlu keçməlidir. Bugün həm də gözləmədiyiniz istiqamətdən iş təklifləri ala bilərsiniz. Düşünmədən razılıq verməyin, əvvəlcə beyinsüz gəcidinizdən keçirdin, sonra arxayın qərar verə bilərsiniz. Buğa bürcü. Nə qədər sadə görünsəniz, ulduzların yanında hörmətiniz də bir o qədər çox olar. Ulduzlar deyəndə, yəni məcazi mənada deyirik, yəni göylərdən də sizə müsbət enerji gələr mənasında. Sizə ehtiyac duyanlara kömək göstərin. Saat 16-dan sonra, yəni axşama doğru, saat 4-dən sonra riskli işlərə alüdə olmayın. Əkizlər bürcü. Bütün vacib işlərinizi saat 3-ə qədər, yəni 15:00-a qədər yekunlaşdırmağa çalışın. Əgər bu proses sonrakı müddətə qədər təxirə düşərsə, uzanarsa, münaqişəli situasiyalara da cəlb oluna bilərsiniz. Bugün qazanmaq ehtimalınız da böyükdür. Xərçəng bürcü. Astroloji göstəricilərə inansaq, səhhətlə bağlı müəyyən problemləriniz mövcuddur hal-hazırda. Odur ki, qidalanma zamanı ehtiyatlı olmalı, xəsarət törədə bilən işlərdən daşınmalısınız. Bugün xüsusən də hündürlüyə çıxmayın. Şir bürcü. Ailə sevgi münasibətlərində vəziyyət qənaət bəxşi olsa da, həmkarlarınızla aranızda soyuqluq yarana bilər. Bu amili nəzərə alıb, verdiyiniz hər sözə əməl etməyə çalışın. Kimsə aldatmayın, yaxud da əmin olmadan nə barədəsə söz verməyin. Qız bürcü. İxtiyarınızda olan bu təqvimi sakit tərzdə başa vurmağa çalışın. Özünüzü gərginliyə sürükləməyin. Düşüncələrinizi, dediyiniz fikirləri nəzarətdə saxlayın. Yersiz risklər təhlükəli ola bilər. Tərəzi bürcü. Bugün istənilən məsələdə risk etmək sizə zərər verə bilər. Odur ki, hansısa addımı atmazdan qabaq yüz ölçüb bir biçməlisiniz. Müştərək fəaliyyətə başlamaq üçün bu təqvimdən yararlanmaq yaxşı olardı. Əqrəb bürcü. İşlə bağlı yeniliklər yolunuzu gözləyir. Bu istiqamətdə sizə dəstək verənlər də tapılacaq. Günün ikinci yarısında birgə fəaliyyət planları haqqında götür-qoy etməyə dəyər. Oxatan bürcü. Ən başlıcası özünüzü mübahisələrdən qorumalısınız.
Bunu bacarsanız narahatçılığınız gün ərzində olmayacaq. İşgüzar sövdələşmələrdə iştirak etmək, problemləri birgə həll etmək üçün uğurlu məqamlarınız gün ərzində çox olacaq. Oğlaq bürcü. Gərgin məqamlarla dolu olan bu gün, bugünün ilk yarısını təmkinlə başa vurmağa çalışın. Həm də o gərginlik, biraz o süslük bəlkə də aşura ilə bağlıdır, matəm günü ilə bağlıdır, o adamda o ovqat olmur. Qapılır o dövrə, orada baş verən dəhşətli hadisələrə və bizə təsirindən. Yəni ona görə qeyri-adi, sevindirici bir şey yoxdur. Təbii olaraq xalq hüzün içindədir bütün müsəlman dünyası demək olar ki. Deməli, hansısa bir vacib işiniz varsa, həyati yönümlü bir işiniz varsa, onun növbəti aya, yəni avqust ayına saxlayın. Yeri gəlmişkən, avqust ayının prognozları da, astroloji prognozları da artıq kanalımızda yerləşib, rahat baxa bilərsiniz. Bürcülərin avqust prognozları yazsanız qarşınıza çıxacaq. Hə, bugün ümumiyyətlə dediyimlə yanaşı səhhətinizi də qorumalısınız. Yəni, əsəbdən, gərginlikdən, digər xoşa gəlməz negativ nüanslardan. Su tökən bürcü. Əsas diqqəti fəaliyyətə yönəldin. Bəzi üzdənirax dostlarınızla sonrakı münasibətləri konkretləşdirin. Belə deyək ki, ələmək vaxtıdır. İldə bir dəfə heç olmazsa hər kəs dostları ələkdən keçirməlidir, sınaqdan keçirməlidir. Kimlərsə gedəcək, o sadiq olanlar, etibarlı, sədaqətli olanlar qalacaq. Bax, siz də bugün, bu günlər ən azından bu metoddan istifadə edin. Mən özüm eləyirəm, yaxşı nəticələr olur, siz də eləyin. Xəyanəti bağışlamadığınız kimi özünüz də etməyin. Uzaq yola çıxmaq isə bugün məsləhət görülmür, baxmayaraq ki, da üzü şənbə bazara gedir. Balıqlar bürcü. Havalar nə qədər qaynar olsa da fəaliyyətinizə ara verməyin. Çünki bütün astroloji qaynaqlar bu təqvimdə uğurlu karyeraya yetişmək şansınızdan xəbər verir. Bütün işlərdə, istər fəaliyyət prinsipində, istər istənilən danışıqda, fəaliyyət müstəvisində, iş müstəvisində çalışın təşəbbüskarlıq sizdə olsun. Çünki bugün sizin ideyalar gerçək olacaq, sizin ideyalar işləy olacaq. Bundan da təbii ki, yararlanmaq lazımdır. Məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ eləməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.